Salam, hər vaxtınız xeyirli olsun. Masazırda tam sənədləri qaydasında olan 2 mərtəbəli 4 otaqlı həyət evi satışdadır. Evin mərtəbə arası monolit betonludur. Bir də evin bax bu üst görünüşü, geniş bir həyəti qalıbdır ki, 4-5 maşın, 4 maşın rahatlıqla həyətinə yerləşir. Bax, bir darvaza o hissədə yerləşir. Həyətinə daş döşənib, zirzəmisi. Evin də yan tərəfində keçməyə yeri var və kombi aparatında yeri burada saxlanılıbdır. Bax, bir daha evin üst görünüşünü göstərim. Evin sənədləri tam qaydasındadır, qeyd etdiyim kimi, və evin başlanğıc qiyməti 99 min manat deyilir. Real alıcıya endirim olunacaqdır. Evə daxil olduqda geniş bir dəhlizi və bu dəhlizdən sol tərəfdə mətbəxi yerləşir və birinci mərtəbə onu qeyd edim ki, dəhlizi də, mətbəxi də, hamam otağı da istilik sistemidir, döşəməsi. Bura zal otağıdır. Belə bir geniş zal otağı var. Ev tam təmirli vəziyyətdədir. Çox gözəl, səliqəli təmir işləri gedib. Kombi sistem hər bir otaqda çəkilibdir. Burada da pilləkən altında yer saxlanılıbdır ki, oradan da istifadə etmək olar. Burası birinci mərtəbədə yerləşən hamam otağı. Bir daha qeyd edim ki, evin mərtəbə arası monolit betonludur. İkinci mərtəbəyə qalxdıqda, ikinci mərtəbədə 3 yataq otağı yerləşir. Bura bir yataq otağı və buradan da balkona çıxışı var bu otaqdan. Bura ikinci bir yataq otağı. Bu otaqdan da balkona çıxışı var. Bura isə üçüncü bir yataq otağı. Üçüncü bir yataq otağı və hər birində də onu qeyd edim ki, kondisioner üçün də işıq xətti çəkilibdir. Bura isə ikinci mərtəbədə yerləşən hamam otağıdır ki, metlaq kafelidir. Evin sənədləri tam qaydasında olduğu üçün bu evi ipoteka ilə də rahatlıqla əldə etmək olar. Qeyd etdiyim kimi evin başlanğıc qiyməti 99 min manat deyilir və real alıcıya endirim olunacaqdır.